Selamun aleyküm ve rahmetullahi ve berekatuh. Birçok insanların fərqinə varmadığı, umursamadığı, önəmsəmədiyi məsələni Allah Azze ve Celle'nin izniyle hatırlatmak istəyirəm. Bəzi insanlar yeməyi artdığı zaman artığını yetim yesirə, imkansızlara, möhtac olan insanlara verməyi düşünür. Paltarlarından köhnələni istifadə etmədiyini, atmaq istədiyini, möhtaclara, ehtiyac sahiblərinə verməyi düşünür. Sanki elə davranırlar ki, bəziləri, sanki möhtac olan insanlar, sanki kasıb olan insanlar, onlar üçün bir zibil torbasıdır, artıqları tullayırlar sadəcə onun içinə. Bu, insanatlıq anlayışına, bu, mömin anlayışına, İnsaf kavramına muhalif olan bir əməldir. Əslində, İslam dinində insan sevdiği və onun üçün qiymətli olan şeylərdən sədəqə verməlidir ki, hətta Allah Azze ve Celle onu qəbul eləsin. Atmaq istədiklərini, önəmsəmədiklərini deyil. Allah Azze ve Celle Quran-ı Kerimdə buyurur, Lən tənəlül birra həttə tunfiqu mimmə tuhibbun. Sevdiklərinizdən Allah yolunda vermədikcə, xərcləmədikcə, siz savabı əldə edə bilmərsiniz. Siz xeyrə nail ola bilmərsiniz. Umar ibn al-Xattab radiyallahu anhu şəkər sədəq eləyərdi. Şəkər. Soruşanda deyərdi ki, ən sevdiyim şey şəkərdir. Onun üçün əgər Allah yolunda xərcləyəcəksinizsə, yetim yesiri və yaxud da ehtiyacı olan insanlara yardım olacaqsınızsa, hər zaman bu qavramla addım atmağa çalışın. Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisdə buyurur, Allah Azze ve Celle gözəldir və ancaq gözəlləri qəbul edir. Və sevdiklərinizdən, dəyər verdiklərinizdən paylaşın imkansızlarla, atlası və yaxud da ehtiyacınız olmayan şeylərdən deyil. Assalamu alaikum ve rahmetullah.